Paylaşım WhatsApp nömrəsinə Mehman Abbasov müraciət edib. Mehmanın sözlərinə görə əvvəllər Füzuli rayonunun en saylı hərbi hissəsində qulluq edib. 2013-cü il fevralın 18-dən Daşkəsəndəki en saylı hərbi hissədə xidmətinə davam edib. İşindən razı olub. O vaxta qədər ki, Mayor Hüseyn Əliyev ondan 60 manat borc pul istəyib. Hər şey də bundan sonra başlayıb. Yaxşı olar ki, özündən eşidin. Mən Abbasov Mehman Daşkəsən rayonundan 1985-ci il. Uzun müddət Füzuli rayonunda en saylı hərbi hissədə xidmət eləmişəm. 2013-ün fevral ayının 18-i Daşkəsən rayonu en saylı hərbi hissəyə dəyişdirilmişəm. Artilleriya komandiri Mayor Əliyev Hüseyin məndən pul istəyib 60 manat borca vermişəm. Kim qaytaracam, qaytarmayıb o pulu da. Üstündən biraz keçmiş, məndən 500 manat otağına çağırıb pul istədi ki, nariyyə çıxmırsan, yerin rahatdır sənin, 500 manat bir qal yerində. Mən də dedim, imkanım yoxdur. Özü vəziyyəti bilirdi ki, vəziyyətlə bağlı imkanım yoxdur mənim. Ondan sonra dedi ki, özünə 5 gün vaxt verirəm. Özünə yer tap, mənim yanımda xidmət eləmək, get başqa yerə. Mən də sakitə çıxdım, getdim. Ondan sonra mənim yerimi, ayın biri, iyul ayının biri, məzuniyyət çıxmışam, 11-i qayıtmışam ki, mənim yerimi dəyişdirdi başqa yerə, ön xəttə. Yerimi dəyişdirir, mən də o vəziyyətlə əlaqədar məcbur olub. Ərzəmi yazıb işdən təxris olmuşam. Xahiş edirəm, bu işdə bir köməklik göstərəsiniz.